Ermənistanda Paşinyan hakimiyyət bültən qeyd edən siyasi qüvvələr onu yaratmaz dövlət adam kimi xarakterizə edirlər. Siyasi ekspertlər Paşinyanı ölkənin məğlubiyyətlərində ittiham edərək onu ikiyüzlü demokrat adlandırırlar. Belə ki, Ermənistanın Fransa ilə münasibətlərinə toxunan siyasi elmlər doktoru Artur Xaçıqyan bildirib ki, hərbi siyasi əməkdaşlığın genişləndirilməsinin və Ermənistana tədarüşün şaxələndirilməsinin tərəfdarıdır. Lakin fakt budur ki, əməkdaşlıq regionda strateji maraqları olan ölkələrlə razılaşdırılmalıdır. Fransanın Ermənistana silah tədarüşü ilə bağlı attığı addım simvolik xarakterlidir və Fransadakı erməni icmasına dəstək məqsəd daşıyır. İranın regionda xüsusən də Ermənistanda real maraqları var. Bizə İran kimi bir müttəfiq lazımdır. Fransa isə bizi ana uşağını aldadan kimi 3 konfetlə aldadır. Ermənistana 3 radar göndərməklə bizi uşaq yerinə qoyur. İndi Ermənistana vəziyyəti dəyişə biləcək real hərbi yardım lazımdır. Xaçıqyan sözlərini əlavə edib ki, Ermənistanın ciddi problemləri var və Qərbin bu cür əməkdaşlığı onu narahat edir. Bizim məsələyə uşaq kimi yanaşmamız var. Əgər Qərb bizə Snickers verirsə, Qərbin yanında olmalıyıq. Bizim problemimiz hərbi siyasi əməkdaşlığı Qərbin həyat tərzindən ayıra bilməməkdir. Paçıqyan qeyd edib ki, Ermənistan öz mövqeyini Qərbə izah edə və İranla hərbi əməkdaşlıqla bağlı hər hansı sanksiyalardan yayına bilərdi. Bugün bizim sevimli Qərbimiz, o cümlədən Fransa, Qarabağda etnik təmizləmə faktını belə tanımır. 120 min insan bir gündə Ermənistana köçmək qərarına gəldi. Bu ikiyüzlülük deyilsə adını bunu nə qoyaq? İstəyirəm ki, hamı bu kinsizliyin dərəcəsini aydın şəkildə qiymətləndirsin. Mən bəzən fikirləşirəm ki, ikiyüzlü demokratdansa vicdanlı diktator daha yaxşıdır.